Ən təmiz, qanı qarışmayan ailə ilə tanış olun. Whittakerlər Amerikada yaşayırlar. 1819-cu ildən bəri onlar sadəcə öz ailə üzvləri ilə münasibətdə olur. Nəticədə bəziləri nitqini itirib, danışmaq yerinə heyvan səsləri çıxarır, donuz kimi xoruldayırlar. Qəzəblənəndə qaçır və öz ətraflarında fırlanır, hətta it kimi hürürlər. Normal danışanların isə bəbəkləri əks istiqamətə meyillənib. Ailədə doğulan uşaqların çoxu ciddi fiziki və əqli problemlərlə olur. Onların bir-biri ilə ünsiyyət üçün fərqli səslərdən ibarət xüsusi dildə formalaşıb. Kinorejissor Mark Light ailə haqqında Soft White and the Belly sənədli filmini çəkdikdən sonra dünya ictimaiyyətinin diqqətini cəlb edib. Xatırladaq ki, qohum evlilər eyni soydan gəldikləri üçün ana və atanın eyni genin surətini daşıyırlar. Qohum nigahlar genetik xəstəlikləri artıran önəmli faktordur. Dünyada əngəlli doğulan uşaqlar 1%-dirsə, qohum evliliklərində 9%-dir. Bu ailələrdə ölü və yarımçıq doğuşların sayı yad evliliklərə nisbətən 2 dəfə çoxdur. Qohum evliliklərdə ən çox rast gəlinən qan xəstəlikləri, göz, qulaq, əzələ sinir, ürək damar və şəkər xəstəlikləri, ağıldan kəmlik və s.dir. Qan xəstəlikləri arasında isə talasimiya, hemofiliya və başqa qan xəstəlikləri daha çox yayılıb.